Elhamdülillahi Rabbil Alemin. Hamdan kesiran, tayyiban, mübarekan fihi. Allahümme salli ve sellim ve barik ala abdika ve rasulika Muhammed ve ala alihi ve sahbihi ecma'in emme ba'd. İndi yaşadığımız vaxta lazımlı olan ən böyük lazımlı olan şey insanın, müsəlmanın qəlbi əməlləridir. Nə deməkdir bu söz? Qəlbi əməlləri. Vallahi elə qəlbi əməllər var ki, insanda, qəlbində. Qəlbin əməli var axı. Bədən üzvünün əməli olduğu kimi qəlbində əməli var. İndiki hansı ki fitnələr vaxtı yaşayırıq. Nə qədər dəi var günahlara çağıran, haqq yolundan saptıran nə qədər şeylər var insanda. Nə qədər cavanlar, insanlar, müsəlmanlar bir çox Allahın yolundan sırat müstəqimdən azıblar. Pis-pis yollara düşüblər. Hamısına başlıca səbəb insanın qəlbində olan qəlbi əməlinin zəif olmasıdır. Zəif olmasıdır. Müsəlmanlardan var, müsəlman var, qorxmur. Filan ölkədən, filan dövlətdən qorxur. Xəstəlikdən qorxur. Aclıqdan qorxur. Nə bilim, hər gün bir şey çıxır. Filan vaxt, filan sizi filan şey gözləyir xəbərlərdə. Biz də müsəlmanı oxuyuruq. İnsanlar qorxmurlar ilqar. Müsəlmandırlar qorxanlar. Nəyi zəifdir onlar da? Qəlbdə Allah qorxusu zəifdir. Vallahi bir çox müsəlmanlar var, danışdır, onlar gələcəkdən, yaşayışdan qorxurlar, insanlardan qorxurlar. Filan, nə bilim, bu nədir, filan ölkənin filan, bizi belə eləyəcəklər, bizi belə eləyəcəklər. Bunlar hamısı imanın qəlbdə qorxunun zəif olmasıdır. Allah subhanahu ve teala buyurur, İnnəmə zəlikumu şeytanu yuxavvifu əvliyəəhu. O şeytan sizi övliyaları ilə qorxudur. Fələ təxafuhum. Ne deyir Allah subhanallah? Fələ təxafuhum. Onlardan qorxmayın deyir. Və xafuni in kuntum müminin. Məndən qorxun əgər müminsinizsə. Onlardan qorxmayın deyir. Şeytan da övliyaları ilə qorxudur sizi. İnsanlardan şeytanın övliyaları yoxdur. Dostları. Ətrafı yanında olanlar ins cinsindən qorxudur sizi. Allah subhanahu ve teala əmr edir ki, onlardan qorxmayın. Allahdan qorxun. Ona görə biz baxanda görürük ki, bir çox müsəlmanların qəlbində olan qorxu zəifdir. Allah qorxusu zəifdir. Bir mümin etiqad etsə ki, heç bir şey kainatda, bu həyatda sənə zərər verə bilməz, Allah izin verməyincə qorxarsan kimdənsə? Yox, qardaşım, heç kimdən qorxmarsan. Təsəvvür elə Peyğəmbər sallallahu aleyhi ve sellemin başının üzərində qılınc diyanır, öldürürəm, vururam deyir. Qorxur? Qorxmur, deyir ki, bilir ki, o əlində saxladığı qılıncın sahibi, onun qəlbi Allahın əlindədir. O istədiyi kimi çevirir. Adamlar var, qorxur. Məsələn, heyvan, şir, canavar. Canavarı tərpədən, şiri tərpədən sənin üzəri və kimdir? Hücum elətdirən sən Allah. Deməli, hər şeyi xəlq edəndən qorxmalısan sən. Hər bir şeyi idarə edəndən qorxmalısan sən. O mən yudəbbirul əmr. Kim idarə edir işləri? Bax, İlqar, kimdən... Əslində kimdən qorxmalısan sən? Kim ki işləri idarə edir, yox? Bir şey ki, özü idarə olunur. Məxluqdur. Özü idarə olunur. Səni idarə edirlər. Sənin əlində heç nə yoxdur. Sənə aid deyil, əslən heç bir şey. Zərrə qədər də sən heç kimsən. İdarə olunursan. Xəstələnirsən, şəfaya ehtiyacın var. Bir, ondan qorxmalısan ki, hər şey idarə edir. Hər şey idarə edən Rəbbimiz də Allah, Xaliq, tək olan Allahdır. Ona görə insanlar xauf mövzusunda vallahi çox naqisdirlər.
Qorxu nə qədər istəsən. Hamısı müsəlmanlardadır. Müsəlman qorxur. Müsəlmanla qorxularımız. Biri filan şeydən, biri filan şey. Allahdan qorxmurlar. Allahdan qorxmurlar. Elə bilirlər ki, bu dünya kimiz əlindədir. Filan bir nə bilim, biri çıxır deyir ki, dünyada belə şey eləyəcəyik biz. Vaksin çıxardırıq, yox. Nə deyirlər? Xəstəliyə. Filan iynə vuracaqlar, nə bilim, dərman istehzalı eləyirik. Məhv olacaq hamısı filan. Qorxur bütün müsəlman gecə gündüz yatmır. Elə müsəlmanlar var, dərd içində. Qorxmur Allahdan. Ki, Allahdan qorxmaq lazımdır. Allahdan, onlardan yox, elə şeylərdən yox. Və belə indiki müsəlmanların ən çox problemi, ən çox düşdüyü problem qəlb əməllərinin, qəlb əməllərində xələl olmasıdır, qorxunun olması. Yəni, qəlb əməllərinin yerində olmamasıdır, onlardan bir qorxudur. Bax, rəca. Gör, rəca var indi. Rəca, ümid. Fə ulaikə yarcunəllah, yarcunə rəhmətəllah. Onlar Allahın rəhmətinə ümid edirlər. Möminləri vəsb edir Allah subhanəhu və teala. Rəca, ümid. İndi danışdır müsəlmanları. Gör, ümid var yoxsa yox. Nə ümid? Allah barəsində yaxşı zən yoxdur. Yaxşı zəndə olan yoxdur. Çox azdır. Ən pis şeylər fikirləşirlər Allah haqqında. Bizə belə olacaq, bizə belə olacaq. Vay, biz öldük, biz Allah haqqında gözəl zəndə olan yoxdur. Ki, əl-umur biyədilləh. Necə istəyir edir Allah? Hər şey onun əlindədir. Yaxşı zəndə olmaq ki, aqibət müttəqilərindir. Və l-aqibətu lil-müttəqindir Allah. Bir gözəl sonluq. Hanı bunu zənn edənlər? Gözəl sonluq, aqibət, yaxşı aqibət Allah Taala deyir, müttəqilərindir deyir. Nə olsa da bu dünyada. Xeyr olardı müsəlmanlarda olacaq. Lakin insan Allah haqqında müsəlman yaxşı zənnə düşə bilmir. Rəca edə bilmir, ümid edə bilmir. Başqasını ümid edir. Vallahi nə qədər sualı yata saxla, dərsdən sonra verərsən. Yadından çıxmasın. İnsan var, biri məxluq gəlir sənə ümid verir. Necə sevinir. Sənə belə olacaq, sənə belə olacaq. Yəni, ümid Allah olmalıdır. Yəni, sən ümidin olmalıdır ki, Allah səni bağışlayacaq, rəhim edəcək, hər şey yaxşı olacaq, cənnətə salacaq səni. Peyğəmbər sallallahu aleyhi və səlləm Rəbbindən rəvayət edir. Allah dedi, Ənə ində zanni əbdi bi fəlyəzunnə bi məşə. Mən qulumun mənim barəmdə olan zənnindəyəm. Nə istəyir mənim barəmdə zənn eləsin? Nə deməkdir, qardaşım? Nə istəyirsən zənn elə? Necə zənn edəcəksən, elə də tapacaqsan Allahı. Elə də görəcəksən Allahı. Yaxşı, yaxşı, pis, pis. Bu hədis o deməkdir ki, mən qulumun, mənim barəmdə olan zənnindəyəm. Fikirlə, zənn elə Allah haqqında. Nə zənn edirsən? Danışdır müsəlmanları. Gör, hansı zəndirlər Allah haqqında. Gör, ümidlər var. Gör, qəlbdə olan təvəkkül ibadəti var, yoxsa yox. Əməldir. Qəlbdə olan təvəkkül, qəlbi əməldir. Təvəkkül ibadəti ən əzəmətli ibadətdir. Gör, var müsəlmanlarda? Gör, Allaha belə zənn edən var ki, ən yaxşı, Böyük vəkil Allahdır. Gör, bunu zənn edən var Allah haqqında. Vəkillər yoxdur. Yer üzündə vəkillər var. Vəkil nədir? Sənin işini aşırdır, düzdür? İşləri aşırdır. Gəlirsən, işin düşüb, deyirsən ki, bəs filan vəkil, ey vəkil, gedək bunu vəkillik elə. Vallahi, biri gəlir, ondan üstün olan. İşi və əngəl. Əngəl ola bilər yoxsa yox? Ondan böyüdür, ondan üstündür vəzifəsi. Vəkilliyi daha Allahdan böyük vəkil olan var. Və təvəkkəl ələllah və kəfə billəhi vəkilə. Allahın vəkil olması bəs edər sənə. Təvəkkül et ona deyir. Bəs edər sənə, sən neynirsən sən?
Nədən qorxmaq, nədən çəkinmək, nədən narahat olmaq? Biz bəs daim demirik, İlqar, müsəlmanın nə qorxusu ola bilər həyatda? Və təvəkkəl ələllah. Və mən yətəvəkkəl ələllah fəhüvə həsbuhu. Həsbuhu. Kim Allaha təvəkkül edərsə, bəs edər ona. Nə deməkdir? Bəs edər bütün işlərində. Yəni, kimsə sənə iş və əngəl ola bilməz. Allah bəs edər. Yəni, kim Allaha qalib gələ bilər ki, hətta sənə zərər vura bilsin. Allah sən hifz eləmək istəyir, o sənə zərər vurur. Heç kim Allaha qalib gələ bilməz. Lakin insanlar, görürsən, yer üzündə olan vəkillərdən, yer üzündə olan məxluqdan, sultanlardan, başçılardan daha çox qorxurlar, daha çox rəca edirlər, daha çox işlərini ona həval edirlər. Halbuki, əl-umur biyədirlər. Bütün işlər Allahın əlindədir. Allah izin verməsə, Allah, o tutduğun vəkil gəlib sənin işi başlada bilməz. Allah izin verməsə. Deməli, sənin vəkilivin Rəbbinə ibadət elə. Sənin vəkilivin yer üzündə olan onun vəkilindən qorx. Yəni, insanın baxırsan ki, xələl qəlbə əməllərdədir. Rəcada, qorxuda, təvəkküldə. Problemdir bu. Bu ciddi problemdir indi. Vallahi mən baxıram, müşahidə edirəm. Ən böyük problem qəlb əməllərinin düşməsidir, ixlal olub. Problemdir. Müsəlmandır. Narahat olub. Nə qədər doğrudur? Müsəlmandır, narahat olub. Qorxur. Axşam yata bilmirəm, narahatam deyir. Bilmirəm bu işlər necə olacaq. Sıxılır, həyatının gedişatına təsir edir, narahatdır. Yox, axı, var da, var. Necə olacaq? Ruzi, xəstəli, uşaqlarım, filan. Qardaşım, nə necə olacaq? Hanı eytiqadın sənin? Bir müsəlman olaraq, hanı sənin eytiqadın? Mömin olaraq, hanı bu ayəyə iman? Bütün işlər Allahın əlindədir. Sən kimə iman gətirmirsən sən? Nədən qorxursan sən? Sənin Rəbbin hər şeyə qadirdir. Sənin Rəbbinin izni olmadan bu həyatda heç nə baş verə bilmir. Bir halda ki, yarpaq yerə düşə bilmir. Narahat olursan, qorxursan sən. Deməli, Rəbbimizə olan eytiqadımız, ona ümidimiz, ondan qorxumuz, hamısı zəifdir. Allahdan başqa qorxuruq hamıdan. Allahdan başqa hamıya üst tuturuq. Allahdan başqasına ümid bağlayırıq, rəca edirik. Qabaqçılar belə olmayıblar. Mömin belə olmayıb. Peyğəmbər sallallahu aleyhi və səlləm bunu öyrətməyib bizə, İlqar. Sahabələrə bunu öyrətməyib. Onların qəlbini birbaşa tohidlə bağlayıb. Yəni, İbn Abbasa uşaq vaxtı, ya xuləm deyir. Xuləm. Ey uşaq, körpə, əqidə əkir qəlbində. Ya xuləm, ihfadillə, yəhfadkə. Allahı qoru, o da səni qorusun. Yox, əqidə əkir, əqidə əkir, bərkidir, möhkəmlədir. İbn Abbasa uşağa, yəni bu İslam tərbiyəsi, tohid verir. Sonra nə deyir? Və iləm. Subhanallah, İbn Abbasa görə nə örgədir? Və iləm ənəl ümmətə idə çitəmə'u. Bil ki, bütün ümmət. Ümmət, 5 nəfər yox, 10 nəfər yox, 50 yox. Bütün hamı bir yerə yığışıb toplansa, sənə zərər vermək istəsələr, bil ki, Allahın sənə yazdığı şeydən artıq heç nə edə bilməyəcəklər. Allahın yazdığından başqa heç nə edə bilməyəcəklər. Qırağa çıxa bilmirlər heç kim. Və iləm, yenə bil, əgər bütün ümmət yığılıb sənə xeyr, yaxşılıq etmək istəyir, Allah o yaxşılığı yazmayıbsa sənə, heç nə edə bilməyəcəklər. Qəlbində tohidi əkir yoxsa yox? Möhkəmlədir, bağlayır, budur. Gör, belə etiqatda olan var. Yəni, qorxuruq biz, filan kəs zərər verə. Nədir? Bu nəkisi deyir, İlqar? Bundan qorxmaq bunun nəkisi deyil. Görəsən, mənə neyniyərlər? Görəsən, necə olacaq? Allah yazdığın, nə yazıb zərər sənə? Sən görəcəksən onu. Omar ibn Abdüləziz, rahimahullah, gözəl bir söz deyir. Allahu akbar, necə də qədər barəsində deyir, bu dünyada Allahın qədərinə,
yazdığına, təqdir etdiyinə, sevindiyim kimi heç bir şeyə sevinməmişəm deyir. Nə deməkdir bu söz? Allahu akbar. Yəni, Allah nə ki mənim üzərimə təqdir edib, cərayan etmir, ləzzət alıram onunla. Yəni, sanki bunu demək istəyir. Sevinirsə, Allah təqdir edib. Bugün çətinliyidir sənə, bir ildir çətinlik, ləzzət alar. Çünki Allah təqdir edib ona görə, qədərə sevindiyim kimi, Allahu akbar. Ona görə insan bu əqidəni əksə, möhkəm olsa, tohidi bərk olsa, tohid əhlinə qorxu, ulaikə ləhumul əmn. Onlara deyir, əminəmanlıq var deyir. Bu dünyada və ahirətdə tohid əhlinə kimə? Əllədinə əmənu və ləm yəlbisu imanəhum bi zulmin. O kəslər ki, iman gətirib, imanlarına zülüm qarışdırmayıblar, yəni şirk. Yəni, iman gətirib, imanıma şirk qarışdırmasan, nə gözləyirsən? Əmin. Nə deməkdir əmin? Arxeyinçilik, əminamanlıq, gözəl həyat. Tuhid əhlinə verilib bu. Bu onlaradır, ayrı insanlara deyil, İlqar. Onları əminaman, Allah da Allah yalan demir. Əminamanlıq gözləyir. Və nizat tapanlar da onlardır. Lakin hansan şirk qarışdırmasan, həyatda ki, həyatına ki şirk daxil oldu, və salam zəhrəndi həyatım. Və salam.